sənə qurban Gədəbəy Gözəl havası sıx məşəsi Ham sənə heyran Gədəbəy Can, can, can Gədəbəy Can sənə qurban Gədəbəy Gözəl havası sıx məşəsi Ham sənə heyran Gədəbəy Ham sənə heyran Gədəbəy Əsməyəndə külək Kirləşmə harə gedək Birbaşa üst tut bu yerə Oturaq istirahət edək İstedadlı milləti var Aşıqlı söz sənəti var Bu yerə gələn heyran olur Çox səfalı təbiəti var Çox səfalı təbiəti var Can, can, can Gədəbəy, can sənə qurban Gədəbəy, gözəl havası Sıx məşəsi, ham sənə Heyran Gədəbəy, can, can Can, Gədəbəy, can sənə Qurban Gədəbəy, gözəl Havası sıx məşəsi Salam, xoş gördük sizi. Düyün bağının istəkli tamaşaçıları. Bu dəfə sizi Gədəbəydən salamlayırıq, dağların ətəyindən. O qədər çətin yollarla gəlib çıxdıq ki, bura inandırım sizi ki, İsa dayı olmasaydı biz bura necə gələrdik, heç özüm də bilmirəm. Sağ olsun, İsa dayı bizi çox rahatçılıqla, asanlıqla gətirib çatdırdı mənzil başına. Sizlər üçün Düyün bağı komandası fərqli, maraqlı bir toy çəkəcək. Bütün tamaşaçıları ekran qarşısına dəvət edirəm. Xüsusən də Gədəbəliləri gözünüz bizdə olsun. Çox maraqlı bir toy çəkəcək və bir nüansı da qeyd edim ki, deyirlər may ayından bura hər gün yağış yağırmış. Son iki gündür ki, yağışların ardı arası kəsilib. O da yəqin ki, elə bizim ayağımızın yüngüllüyündəndir. Düyün bağı Gədəbəydə. Gözünüz bizdə olsun. Diqqət anonslara. Ay uçan quşlar. Sən xoşbəxt olasan, gəlin. Bu əmi qızı səncə qaynanalıq eləyəcəkmi Nataşaya? Dünən az sənin səsin idimi götürmüşdü ailəmi? Aqidətə qardaşdan sən xəbərin yoxdur. Haradaydın bəs sən? Mən Rusiyadaydım. Bu da ona cavab qaytar ki, mən də yorulmuşam, heç mən də ev yığışdıran deyiləm. Mən səni çox arzulayırdım ki, görəm, mən sən canı-canı gördüm. Çox ruzulu bir adətdir bu. Çəkilişinizə qurban olum 10 dəfə. Allah xoşbəxt eləsin, qoşa qarısınlar, oğlu qızda olsunlar, atasın, anasın uzaq olsun. Kim xoş gördü? Necəsiz? Niyə səsiniz çıxmır? Xoş gününüzə gələ, nə tərsiz? Çox sağ olun, Allah mübarək eləsin, lap yaxşı, sağ olun. Bugün qız evi, siz oğlan evi? Qız evi. Qız evi, lap yaxşı, gözləriniz aydın olsun, Allah xoşbəxt eləsin. Siz nə tərsiz? Çox sağ olun, yaxşı, mübarək olsun, oğullu qız da olsun. Siz nəyisiniz gəlinimizin? Bibisi. Allah xoşbəxt eləsin. Gözü doysunca versin, ilk öncə qardaşımın, yengəmin gözü aydın olsun, Allah taala özü xoşbəxt eləsin, qudalıqları möhkəm olsun, qırılmaz bir bağ olsun. Allah yarışsın, gələn ol bu vədə onun qucağında evladını görün. Allah taala sizi də xoşbəxt eləsin, balam, qızım, sağ olun. Necəsiz? Çox sağ olun, yaxşı, birinci xoş gəlibsiniz, həmşə xeyir işlərə gələsiniz. Mən də hər ikisi əmim qızlardır, hər ikisinə göz aydınlığı verirəm. Balaları bəxtəfər olsun, xoşbəxt olsun, dedikləri arzulara çatsın, öz arzularından yaşasınlar. İnşallah, inşallah, çox sağ olun. Gəl xanımları da yaxınlaşaq. Xanımlar, siz nəyisiniz qohumların?
qız evindən. Allah mübarək eləsin, baldızımın da göz aydın olsun. İnşallah. Həm Məşə toy, Radifin də toy olsun. Siz bizə qulluq eləyən xanımsınız. Sağ olun, qalan qalın, yaxşılıqdır, sağ olun, Allah köməkiniz olsun, xoşbəxt olsunlar. İnşallah. Gəlinimizin nəyəsiniz siz? Rincəz. Buyurun, necəsiniz? Sağ olun, yaxşı olasınız, Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, arzularına çatsın. Nəyəsiniz, qohumlarısınız? Hə. Buyurun. Allah xoşbəxt eləsin, siz də xoş gəlibsiniz. Xoş gününüzə gələk. Atasının, anasının gözü aydın olsun. İnşallah, inşallah, çox sağ olun, Allah saxlasın. Necəsiniz? Çox sağ olun, siz də xoş gəlibsiniz. Təbrik edirəm, oğullu qız da olsun, gözləri aydın olsun. Saratovada çoxlu salam deyirəm hər kəsə. Sağ olun. Bayaqdan deməli səsləri götürmüşdü ailəmi. Elə ki, kameralar girdi, sakitcə durublar. İndi bunların, belə deyək də, o gizli qalan məqamlara mən hamısını açıqlayacağım burada. Salam eləkim, xoş gördük. Xoş gününüz olsun. Necəsiniz? Çox sağ olun. Xoşbəxt olsun. Siz də xoş gəlmişsiniz. Həmişə toylarda. Həmişə toylara bəzənəsiniz. Biraz ucadan danışın. Çox sağ olun. Siz nəyisiniz gəlinimizin? Xalası. Xalası, bax, yaxşı. Xala ilə ananın yarısı deməkdir. Siz də anası qədər ən azı sevinirsiniz bugünkü günə. Buyurun, arzularınızı çatdırın onlara. Xoşbəxt olsun. Allah xoşbəxt eləsin. Arzuları var ona çatsın. Allah xoşbəxt eləsin, oğullu qızlı olsun, yar-yandan olsun, Allah hamıya qismət eləsin. Amin. Belə bir gün hamının önündə olsun. İnşallah. Allah. Siz niyə orada gizlənmişsiniz? Gəlin görün bura. Gəlin bura, yoxsa indi kamera ilə girəcəyik içəri. Onlar hazırlaşana qədər. Şeir demək istəyir, aha. Sən xoşbəxt olasan, qızım. Görüm, ağ duvağa boyanmışsan. Sən xoşbəxt olasan, gəlin. Qaynanəngə ana deyəsən, qaynatana ata. Görüm səni yarınla xoşbəxt olasan gəlin. Qaynına qardaş deyəsən, baldızına bacı. Görüm səni xoşbəxt olasan, yarınla qoşa qarıyasan gəlin. Çox sağ olun, çox sağ olun. Özünüz yazmışsınız bu şeiri? Halal olsun, halal olsun sizə. Hə, gözəl gəlinimiz Nataşa. Nataşa necəsən? Sağ olun. Nə var, nə yox? Yaxşı deyirsən. Həyəcan var? Var. Bayaqdan az qışqırırsan, nə tərbəs həyəcan var deyirsən. Bayaqdan səsi götürür buraları, kameraları görən kimi sakitcə durub səsi də gəlmir. Haradadır nişanlın? Evlərində. Hazırlaşır yəqin ki. Yəqin ki. Sən ondan qabaq hazırsan. Hə. Nə vaxt gələcəklər? Bilmirəm. Əlaqə saxlamamışam. Saxlamamışam. Hə, elə rahat olun, nə vaxt gələrlər, gələr. Axşama qədər buradayıq. Bəlkə zəng eləyək ona. Eləyək. Aha, nişanlısının adı Eşkindir. Elə eşkin də yazıb. Bir canım yaz, bir ürəyim yaz. Bir ömür gün yoldaşım yaz. Yazaram. Onlar gələndə sən də deyirsən ki, gözləyin siz də qapıda, mən də birazdan gedəcəm. Ürəyim nə vaxt istədi, o vaxt gedəcəm. Deyərəm. Əvəzin çıxarsam. Necə yola gedirsin? Yaxşı. Harada tanış olmuşsunuz? Bilmirəm, elə qonşu yox. 7 ildə tanışıq. Yəni qonşuluqda tanış olmuşsunuz da belə deyək. Çünki biz kadr arxası danışdıq ki, siz burada yaşamırdınız, başqa ölkədə yaşayırsınız. Rusiyada yaşayırsınız. Bəli. 7 il əvvəl gəlmişdik, gəlib gedirdik elə orada. 7 il əvvəl elə gördünüz, vuruldunuz bir-birimizə. Abi 7 il nəyə gözləyirdiniz? Hə, sonra necə oldu? İlk sevgi etirafı yəqin ki, ondan gəldi. Sən də fikirləşdin, dedim biraz fikirləşim, yoxsa həmən cavab verdin? Yo, dedim sevirsənsə elçi göndər. Hə, sevirsənsə elçi göndər. Sən də elə həmin andaca sevdin onu. Yəqin zamanla da öyrəşdiniz bir-birinizə, xasiyyətiniz uyuşdu. Gəlinimiz utancaqdı, indi bəyimizdən soruşacağım, ətraflı detaylara varacaq. Xala elə qoluna girib gətirir ki, elə bildim bəydir, qardaşıymış sən demə. Nə tərsiz? Yaxşıyam, sağ olun. Yaxşı olasınız, nə var, nə yox? Sağ olun. Sağlığına, elə bir həyətdə söhbət eləyirik. Bir arzularımı de görün bacı var. Xoşbəxt olsunlar, oğlu qız da olsunlar. İnşallah, subaysı. Hə. Neçə yaşınız var? 20. İnşallah, sizin üçün olsun. Sağ olun. İnşallah, siz sağ olun. Yoldaşı ilə necə yola gedirsiniz, nişanlısı ilə deyək də hələ? Kim, bacım mı? Hələ bilmirəm. Yoxsa siz necə yola gedirsiniz? Bunun nişanlısına, dostumdur. Dostumdur. Hə. Aha. Yaxşı, nə tər oldu bu proses? Elçi gəldilər, falan danış görün, bacın utancaqdır. Mən bilmirəm nə tər oldu heç mən. Ağa, nə tər qardaşdan sənin xəbərin yoxdur. Haradaydın bəs sən? Mən Rusiyada idim. Hə, Rusiyada yaşayırdın. Hə. Elə bir də xəbər tutdun ki, bacını veriblər. Yox, elə dedilər ki, elçi gəlmək istəyirlər. Aha. Hə. Əlaqə saxladılar da səninlə bir qardaş kimi. Heç nə, mamamca soruşdu, dedilər də nə. Hə, sən də dedin ki, dostumdursa, yəqin ki, yaxşıdır. Hə, bəli. Allah xeyir versin. Sağ ol. Sizin üçün olsun inşallah.
ağırın alım, gəl. Mən səni çox arzulayırdım ki, görəm. Mən səni canı-canı gördüm. Xoş gəlibsiniz. Xoş gününüzə gəlin. Ağırın alım, sizə də qismət olsun. Çox xeyir işlər. İnşallah. Mən bir də Zaur görmək istəyirəm. Qismət olsun, onu da görüm. İnşallah, inşallah görərsiniz. Nə arzu edirsiniz bizim gəlinimizlə? Allah xoşbəxt eləsin. Yarayan bəndələrdən olsun. İnşallah. Sonra nə deyim? Siz gəlinin nəyisiniz? Mən gəlinin xalası. Xalasınız. Qadın. Gözləriniz aydın olsun. Soğuk. Allah yaratsın balalarınızı. Ağırın alım, çox sağ ol. Allah eləməsin. Çox sağ ol. Gözünüz aydın olsun. Allah xoşbəxt eləsin. Sağ ol. At bayaqdan səsini götürmüşdü buraları. Niyə danışmırsan? Niyə sakitcə durmursan? Özü belə aparırsan ki, güya fağırsan. Hə? Hmm. De görüm balalara. Xoşbəxt olsunlar heç. Nə deyim? Xoşbəxt olsun. İnşallah. Deyirəm, sənin dərdin götürüb məni. Bu qızı yaman uzağa verirsən. Elə buradan çıxırsan, qalxırsan oğlangilə. Bən niyə belə kövrəksən, belə duyğusalsan? Qonşusuz da bütün gün onlarda olacaqsan. Əmim qızı özü. Əmin qızıdır, qaynanası. Laf yaxşı. Əmin qızı yax. Bacısız da belə deyək, əmin qızı elə bacı demək. Nə arzu edirsiniz bizim gəncilərimizə? Xoşbəxt olsunlar, məzun olun. Bütün cavanlara qismət olsun. Bu qıza nə öyüd nəsiyyət vermişsən Nataşaya? Demişəm, yaxşı olsun, axıllı olsun. Qaynanəsinin, qaynatasının sözünə baxsın. Belə, qulluqlarını eləsin, belə. Əsas məsələ, bu əmin qızı səncə qaynanalıq eləyəcəkmi Nataşaya? Yaxçadır. Həmişə yaxşı olsun inşallah. Bu nədir yazmışsan bura? Vacib, oğlunun adı ürəyin üstündə. Bəs niyə Nataşanın adını yazmamısan? Hə? Onu da papası yazdırıb. Eləmi? Can, gözünüz aydın olsun bir daha. Deməli, qız evi artıq hazırdır. Gözləyir ki, oğlan evi gəlsin. Bəyimiz də zəng vurduq, telefonu açmadı, biraz ləngirlər. Gedək görək, onlarda hazırlıqlar nə yerdədir? Gəlmək fikirləri var yoxsa yox? Gedək. Düzdür, mənə deyən lazımdır ki, bu daşlı kəsəkli yollarla, bax, nə vacibdir, hündür daban geyinmişsən. Hə, qalxa bilmirəm. Yıxılsan, bax, gülmüyün, ha. Gəlmişəm sizin toyunuzu təkək. Nəyəsiz bəyimizin? Nənəsi. Nənə belə qaçarmı mikrofonun qabağından? Kameramıza bax, görüm, aynən. Allah xoşbəxt eləsin, həmişə çəkilişdirəm, həmişə izin uzaq olsun, Allah canınıza can sağlıq versin, ömrünüz uzun olsun, sizə də qismət olsun, nəvələrinizə, mənim nəvəm, oğlanlarımıza, nəvələrinizə, hamınıza. Salam eləkim, xoş gördük, necəsin? Xoş gəlmişsiniz, siz safa gəlsiniz, xoş gəlsiniz, həmişə toylarda olun, həmişə xeyişlərdə olun. İnşallah. Hə, bəyimiz də xoşbəxt olsun, bir adından deyirəm, axıracan xoşbəxt olsun, sağlıq olsun bizə. Sağlıq olan yerdə hər şey olar. Dünyamız da dünya olsun. Amin. Hamısı xonçalar əlində dayanıblar, hazırdılar. Necəsin? Sağ olun, çox sağ olun. Xoş gəlmişsiniz, mübarək olsun. Çox sağ olun. Buyurun, nəyisiniz bəyim? Əmsinin gəlini. Xoş gəlmişsiniz, mübarək olsun. Anası hardadır bəyimizin? Ən ağır qəndi xala saxlayıb əlində. Nə tərsiz, gözləriniz aydın olsun. Sağ ol, çox sağ olun. Xoş gəlmişsiniz, safa gəlmişsiniz. Həmişə toylarda. Allah balamızı da xoşbəxt eləsin, qoşa qarısın, qoşa yarısın. Bu uzun ömürdə bir addımlasınlar həmişə. Həmişə toy əhvalında olar. Çox sağ ol, gözəlim. Sağ ol. Buyurun, anacan, gözünüz aydın olsun. Xeyir işlərə gələsiniz. Allah mübarək eləsin balamı. Hamının qapısında belə bir xeyir qismət olsun. Gün o gün olsun. Gələn bu bədə nəvəmi qucağıma alın. Allah mübarək eləsin. Cəm hamıya qismət olsun. İnşallah. Dünən az sənin səsin idi mi götürmüşdü ailəmi? Deyirdim, mən ta yorulmuşam, iş görəndə öylə. Hə, hə. Deyirəm, qoy gəlinindir, mən bilsin. Canım, həmişə xeyir işlərdə yorulmaq. Sağ olun, sağ olun. Allah mübarək eləsin. Gözünüz aydın olun. Salam eləkim. Salam eləkim. Necəsiz? Çox sağ olun, xoş gəlirsiniz. Xoş gününüzə gələk. Nə var, nə yox, bayaqdan yığırıq, niyə götürmürsünüz telefonu? Nə var, telefon maşında qaldı ona görə. Deyirəm də, Nataşa zəng vurur ki, görək harada qaldılar, sizə zəngimizi açmırsınız. Hazırıq getməyə? Hə, hazırıq. Harada tanış olduq, necə tanış olduq Nataşa ilə? Yolda. Elə burada. Hə, deyirəm, sizin dərdiniz götürüb dana məni. Bu nətər olacaq, qızdan darıxacaq anası üçün. Uzaqdır da yolunuz ona görə.
alqışlayaq xanımlar. Siz nəyisiz bəyimizin? Bibisi oğlu. Dayısı oğlu, bibim oğlu. Təbrikləriniz var yəqin ki. Əlbəttə, təbrik edirəm. Oğullu qız da olsunlar. Yekə kişi olsunlar. Yekə kişi olsunlar? Olsunlar. Yekə kişi, yekə amal olsunlar. Sən bəydən həyəcanlısan deyəsən. Mən bəydən həyəcanlı. Subaysız özünüz? Hə. Sizə qismət olsun. Sağ olun. Neçə yaşınız var? 18. Hələ var. Hələ var. 7 oğul istəyirəm, bircə dənə qız gəlir. Həməşə bir addımlan, bir yeri. Gələn bu vaxt, bu vaxt Allah eləsin, qucağınızda bir evlad olsun. İnşallah. Allah xoşbəxt eləsin, qoşa qarısınlar. Ata anaları yarısın bulaq. Qismət olsun, ay mənim qızım. Allah mübarək eləsin. Yaşımı bunlara verirəm. Oğullarına toy eləsin. Ondan da nəvələrinə, bunlar mənim nəvəmdir. Bunu da mən dalımda saxlamışam. Bu da nəvəsini dalımda saxlasın. Allah mübarək eləsin. Ham subayların hamısına qismət olsun. Deməli, Gədəbəyin Gərgər kəndində gəlinin belini gəlinin qardaşı bağlayır. Aha, bax, ən xoşuma gələn adətlərdən biri budur. Qızın gözləri badamı, badamı. Ha, çox, çox, çox ruzulu bir adətdir bu. Edir adamı. Çəkirəm surətini rəssam kimi mən. Barnaqlarınıza qurban olum, xoş gəlibsən, safa gəlibsən. Həməşə belə bəzəkli ölü çəkin. Həməşə belə xoş günlər görün. Yaxşı sözləri. Çəkilişinizə qurban olum, on qəbi. De görəm, əsas məsələ gəlinlə nəfər yola gedirsən. Yaxşı, yaxca. Yəqin ki, elə bir evdə yaşayıraq da. Yaxşı yola gedirsən. Yaman da yaxşı yola gedirlər. Dünən qırırdılar bir-birlərini. O deyir, deməli. Bunların sirlərini açacağım. O deyir ki, mən yorulmuşam, ev yığışdıran deyirəm. Bu da ona cavab qaytar ki, mən də yorulmuşam, heç mən də ev yığışdıran deyiləm. Axır dünən bir... Olay da, ölmüşdür, əlbəttə, hər şey olur. Əlbəttə ki, başa düşmək olar sizi. Gözünüz aydın olur. Bəyimizin bacısı da bayaqdan sakitcə durub. Bacı, gözün aydın olur. Çox sağ olun. Oğlu qız da olsunlar, xoşbəxt olsunlar, uzun ömür yaşasınlar.
sevgilər olsun inşallah. Sevginiz daim olsun. Hər zaman bir-birinizə can deyib can eşidəsiniz. Eşqimlə Nataşa, xoşbəxt olun. Sevginiz uzun ömürlü, daim olsun. Ömrünüz boyunca sevginiz sizi izləsin. Sözsüz ki, sizin üçün hazırlanmış bu şiir kəvam, bu şiir tabakacıyız ki ömrünüz gününüz bak bile içeceğiniz bu şirin su kimi şirin kesin. Müzikçilerimizden zahmet olmasa müzikini dayandırar dostlar. Teşekkür ederim. Bugün çok güzel bir gündü. Bugün mühteşem bir gecedir. Bu yollara koşa düşen izimiz kalıp tam arzıyık bu sevgide gözümüz kalıp diyilesi neçe neçe sözümüz kalıp sen özgeni ben özgeni sevebilmelik diyilesi neçe neçe sözümüz kalıp sen özgeni ben özgeni sevebilmelik sen özgeni ben özgeni sevebilmeli. Bu sevginin yolu çetin, ünvanı belli. Kavuşmasak talimiz güzeli gemli. Ne teskinlik kömey eder, ne de teselli. Sen özgeni, ben özgeni sevebilmeli. Ne teskinlik kömey eder, ne de teselli. Sen özgeni, ben özgeni sevebilmeli. Sen özgeni, ben özgeni sevebilmeli. Eşk olsun, Maloğlan Eşrefov. Düğün bağı programı olarak bugünkü məclisdə iştirak edirik, bəyimizin və gəlinimizin xüsusi istəyi ilə və bugünkü toyun ən maraqlı məqamlarını çəkib ARB televiziyasında Düyün Bağ proqramında göstərəcəyik. Bizim aziz Gədəbəy əhlindən xahiş edirəm, musiqiçiləri və ARB kanalının əməkdaşlarını bir rəhlə alqışlayaq və sağ olmuzu deyək. Var olsunlar. Balmanam, xoş gəlmişsiniz. Sizi Gədəbəydə görməyimizə çox şadır. Allah sizi var edəsin. Baloğlan müəllim, salam əleyküm, xoş gördük sizi. Necəsiniz? Çoxdandır görüşmürdük. Əleyküm əsəlam, çox sağ olun. Görüşmürdük, gəlib burada Azərbaycanın ən gözəl dağ rayonlarından birində. Gədəbəydə gəlib məni tapmışsınız. Tam bundan yaxşı nə ola bilər? İlk dəfə mənim bura toyla bağlı yolum düşüb. Burada dövlət konsertində olmuşam, ancaq el şənliyində olmamışam. Mənə belə gəlir ki, Gədəbəylilər gözəl, çox gözəl insandılar. Həm də musiqiyə, şeirə daha çox diqqətlidirlər. Bax, biz bilirik ki, xalq sizi sevir, hər kəs sizi çox istəyir. Artıq toy başlayanda siz gördünüz ki, hamı kameralara çəkir. Balaca uşaqdan böyüyə kimi. Mən bilirəm, bir tamaşaçı kimi mən bunu bilirəm. Bəs siz özünüz bir analiz eləmişsiniz bu neçə illəri. Xalq sizi niyə sevir? Nəyə görə sevir? Bu məsələ biraz... Yəni, Azərbaycan xalqının qarşısında mən baş əyirəm. Bu millətin ilə məni yaşamaqda da, yaşatmaqda da ən böyük bir xeyrim ondadır ki, bu millətin mənə olan mehribançılığı, istiqanlığı var. Və özünüz də görürsünüz də, bu da Allahın bəxş elədiyi bir nemətdir. Nə deyə bilərəm? Xalqa yaxın olan adamam, onların ruhunu oxşaya bilən bir adamam. Təbii ki, bu Gədəbəydə gözəl musiqiçilər də var, gözəl musiqi duyan insanlar da var. Biz də elə eləməliyik ki, həm onların ürəyincə olsun, çərçivə daxilində hər şeyi nəzərə almalıyıq. Mən də əlimdən gələn eləyirəm, vallahi. ARB televiziyası mənim ən çox sevdiyim və mənə ən çox yaxın olan bir televiziyadır. Mən orada öz ansamblımda canlı çıxışlarım olub, dəfələrlə məni dəvət eləmişsiniz, heç birinizə yox deməmişəm, yenə də yox deyə bilmərəm. Çünki rəhbərliyindən tutmuş, oranın texniki işlərinə qədər, aparıcılara qədər, nə bilim, digər bütün heyət mənə qarşı həmişə diqqətli olub. Mən ARB-nin qulluğunda həmişə hazıram, heç bir problem ola bilməz. Və bu düyün bağı verilişi də sizin ən çox gözəl verilişlərinizdən biridir. Təbii ki, bunu mən də baxıram, qiymətləndirirəm. Nə yaxşı gəlib çıxmışsınız bura. Nə yaxşı ki, çox
Sağ olun balıqlar mənim, təşəkkür edirəm. Təşəkkür, sağ olun, siz də sağ olun. Gələn ayaqlarınız da var olsun, gedən ayaqlarınız da var olsun. Bütün valideynlərin arzusudur ki, belə bir toy olsun, evladına, hə, evlad toyu, hamıya qismət olsun. Elə mənim qucağımdakı nəvəmə də. Allah saxlasın, ay Allah, ay Allah, Allah saxlasın, can. 850 qram olub, ey. 850 qram? Ay maşallah. İndi görün bu necə kök bir uşaq olacaq. Hə, sağ olun. Allah sizlərə də, subaylarınıza da qismət eləsin. Bir evdən bir evə gəlin köçürsə, bugün son qoyaraq qız ədasına üzüb subaylardan əlini üzürsən. Yığışıb ey başına gəlinlər qızlar, xırna yaxıblar əlinə səni. Atacaq arxanca sənin, gedərsən öz evin ocağın olacaq. Yarını sevməyə geniş ürəyin, körpə bəsləməyə qucağın olacaq. Aşıq seçər yar yar, donun biçər yar yar, çatar vaxtı vədəsin. Uçar gider yana, göçer göçer yana. Bu evin gerçek kızı, bu evin hanım kızı. Gelin göçer yana, gelin göçer yana. Bu hanımlar nasıl you
cəm subaylara qismət olsun. Allah sizin de canınıza sağlık versin. Xoşbəxt olsun əbəyimizdən gəlmizdə. Anasına, valideynlərinə göz aydın olsun. Mən münasibət deyirəm, gözün aydın olsun. Allah mübarək eləsin. Gün o gün olsun, gələcəkdən nəvə yəhəsi olasan. Qonşumun, uşağın xeyir işinə gəlmişəm, təbrik edirəm. Qoşa qayrısınlar, Allah canlarına dəyməsin. Yedi oğulla bir qıza el çalsın, qalan qalım. Allah xoşbəxt eləsin. Həmişə toylarda görüşək. Sən ağırsın. Yaxşıyam, sağ ol, sağlığını elə gördüyün kimi. Canına sağlıq, nətərsən? Qurbalamısan. Qurbalamısan, qurbalamısan bana. Aycan? Qurbalamısan, qurbalamısan. Qurbalamışam, mən? Sən qurbalamısan, yox, maşallah, yaxşısan. Nəyisən qohumları, bəyinə gəlin, nəyisən? Bəy gəlin, nəyisən? Bəy gəlin, qohumları var ki. Qohumları. Nətərsən? Yaxşıyam, səni gördüm, yaxşı oldum, ay bala, qalan alın. Can, həmçə yaxşı olasın, həmçə şadlıqlarda olasın. Həməşə sən də toylarda ol. Sana Allah qəm gün görkəzməsin, ay qızım. Can, çox sağ olun, var olasın. Çox gözəl, yüksək abu-hava ilə davam edir. Ayrıba TV-də isə reklamların vaxtıdır. Reklam fasiləsindən istifadə edin, ekranda gördüyünüz nömrələrə zəng edin. Biz gəlib sizin toyunuzu çəkməyə həmişə hazırıq. Ayrıba TV-nin efirində reklamlar.
Eşkinlə var nə yox? Çox sağ olun. Necə keçir toy? Yaxşı keçir. Ürəyincə də sağ olun. Bəli, bəli. Bəli. Yaxşı. Mən də bayaqdan orada deyirəm ki, yazıq bəylə gəlin yemək yemir. Sən demə, bir yekə buludla kababı qoyublar qabağına yeyirlər. Maşallah olsun, ac qalmayın, yeyin. Çox sağ olun. Necə arzu eləmişdiniz bugünü? Yaxşı, belə. Elə belə? Bəli. Lap yaxşı. Subaylara, sevib sevilən gənclərə nə arzu edirsin? Belə gün. Bilmirəm, bəy utancaqdı ona görə az danışır. Yoxsa necə? Nataşa, nə var, nə yox? Yaxşıdır. Yaxşıdır hər şey? Bəli. Nə idi belə, hədiyə veriblər sənə? Bəli. Ay maşallah, elə toya gətiriblər hədiyələri. Ay nə gözəl. Baxmaq olar içinə. Ay, əllərimə taxıblar, baxın. Ay maşallah, ay maşallah. Baxın, nə gözəl üzükləri var. Kimə hədiyə edib bunları? Qızım. Bunu qohumumuz, bunu sağdır. Bunu bunu dayan qızı? Bəli. Sonra? Bunu qohumumuz, bunu sağdır. Bunu da qardaşım. Qardaşım? Bəli. Bir neçə dolana bilərsən? Bəli. Aleyküm, nə tərsən? Ay, aleyküm əsəlam, xoş gəlibsiniz. Bizim elə oba, Gədəbəy şəhərinə. Çox sağ olun. Həməşə siz kimi xanımlar gəlsin. Hə, mübarək olsun deyirəm. Bu toyma, ay, mübarək olsun. Allah qız evi, siz oğlan evisiniz. Mən fərqi yoxdur, Gədəbəyliyəm. Balalarınız var, subay? Baba, mən, hə, oğlum var, onu da evləndirərəm. O günlər olsun, siz də gələsiniz. Neçə yaşı var? 26 yaşı var. Vaxtıdır da, müəllim. Aa, kakrazım, ruslar demiş. İnşallah, Allah qismət eləsin. Toy eləyəsiniz, biz də düğün bal komandasından gəlib çəkək. İnşallah. O günlər olsun, siz gələsiniz. Sağ olun. Sizə də Allah bala nəvə qismət eləsin. İnşallah. Allahdan arzu edirəm ki, həməşə belə qapısında Nataşanın atası, anası xoşbəxt olsun ki, evladı xoşbəxtdir. İki dənə deyilə evladım var, usta oxuyur. Allah qoysa, sentyabrdə qızımın toyunda siz dəvət edəcəm. İnşallah, inşallah. Allah deyən olsun. Sağ olun. Gədəbəy səfərindən və Gədəbəy toyundan bugünlük bu qədər. Biz isə tələsirik növbəti toyumuzu çəkməyə. Gözünüz bizdə olsun. Görüşmək ümidi ilə salamat qalın.
qoyub qollarımda.